Salam, hörmətli tamaşaçılar. ATV Xəbərin növbəti buraxılışı efirdədir. Studiyada Kazım Quliyev də əvvəlcə əsas xəbər başlıqlarına nəzər salaq. Ermənistanla sərhəddə Qazax rayonunun Bala Cəfərli kəndi ərazisində təmir işləri aparan şəxs minaya düşərək həlak oldu. Azərbaycana gələn bir qrup Gürcüstanlı jurnalist, bloger və akademik Şuşaya səfər etdi. Rusiyanın Xabarovsk diyarında An-26 təyyarəsi radarlardan itdi. Pekində ənənəvi beynəlxalq film festivalı başladı. Pandemiya səbəbindən xarici qonaqların bir çoxu qatıla bilməyib. Azərbaycana gələn bir qrup Gürcüstanlı alim, jurnalist və bloger işğaldan azad olunan Şuşa şəhərinə səfər edib. Qonaqlara Şuşada ermənilər tərəfindən törədilən vəhşiliklər, tarixi və dini abidələrin dağıdılması barədə məlumat verilib. Azərbaycanın mədəniyyət paytaxtında aparılan tikinti quruculuq işləri ilə tanışlıq olub. Şuşada səfərdə olan bir qrup Gürcüstanlı media nümayəndəsi, bloger və akademiklər şəhər gəzintisinə çıxdılar. Şuşanın mərkəzi meydanında dahi şəxsiyyətlər Üzeyir Hacıbəyli, Xurşudbani Natəvan, Bülbülün heykəllərinə baxış keçirən qonaqlara onların həyat və yaradıcılıqları barədə məlumat verildi. İlk dəfədir ki, Azərbaycandayım. Şuşa Qafqazın incisidir. Mən şəhərdə görülən işlərə heyranam. Dayanmadan quruculuq işləri gedir. Buranın havası da fərqlidir. Şəhərin bir çox yerində dağıntılar gördüm. Bu cür olmamalıdır. Mədəniyyət məhv edilməməlidir. Gürcüstanlı qonaqlar Şuşa qalası ilə tanış oldular. Çörək zavoduna, Xurşudbanı Natəvanın ev muzeyinə baxışdan sonra aşağı və yuxarı Cöfər Ağa məscidləri ziyarət olundu. Qonaqlara burada aparılan quruculuq işləri barədə məlumat verildi. Biz iki gündür ki, buradayıq. Dağıntıların miqyası böyükdür. Azərbaycan güclü dövlətdir. Düşünürəm ki, yaxın gələcəkdə hər yer bərpa olunacaq. Burada çoxlu dağılmış evlər, mədəniyyət mərkəzləri, binalar gördüm. Bütün bunlar müharibənin dəhşətlərini əks etdirir. Yaxşı ki, çox şey bərpa olunub və bu işlər davam etdirilir. Reportajımda Şuşanın bərpasından danışacağım. Qonaqlar Bülbülün yenidən qurmadan sonra istifadəyə verilən ev muzeyində də oldular. Bu gördüyünüz tut ağacı 1871-ci ildə əkilib. Uşaq ikən Murtuza bu ağaçda cəhcəh vuraraq böyük məharətlə quşların səsini təqlid etdiyi üçün xalq ona bülbül adını vermişdi. Bax, bu yazı da burada yer alır. Bugün qonaqlar buranı da ziyarət etdilər. Gürcüstanlı qonaqlar Cıdır düzündə möhtəşəm mənzərəni seyr edərək çəkilişlər apardılar. Onlar burada Gürcüstan milli musiqisindən bir parça da səsləndirdilər. Qeyd edək ki, ötən gün səfər iştirakçıları Cəbrayıl və Füzuli rayonlarında da olub. Erməni vandalizminə canlı şahidliyə ediblər. Elnur Tofiq, Orxan Qasımlı, Xəbərlər. İşğaldan azad olunmuş ərazilərdə məsələlərin mərkəzləşdirilmiş qaydada həll edilməsi üçün yaradılan əlaqələndirmə qərargahının nəzdində fəaliyyət göstərən idarələrarası mərkəzin enerji təminatı məsələləri işçi qrupunun növbəti iclası videokonferans formatında keçilib. İşçi qrupunun üzvləri tərəfindən ötürücü və paylayıcı elektrik veriliş xətlərinin çəkilməsi, müvafiq yarımstansiyaların qurulması, müəyyən ərazilərdə qaz nəqli sisteminin layihələndirilməsi, istilik təchizatı və digər istiqamətlərdə təqdim edilən məlumatlar dinlənilib. Şuşa şəhərində strateji obyektlərin elektrik və istilik təminatına dair müzakirələr aparılıb. Elektrik enerjisi infrastrukturunun qurulması istiqamətində görülmüş işlər diqqətə çatdırılıb. Elektrik yarımstansiyalarının inşasının davam etdirildiyi vurğulanıb. İstilik təchizatı sisteminin əsasını təşkil edən qazanxanaların əksəriyyətinin elektrik enerjisi ilə işləyəcəyi nəzərə alınmaqla infrastruktur layihələri içərisində elektrik enerjisi ilə təminatın xüsusi əhəmiyyət kəsb etdiyi qeyd edilib. Bu il sentyabrın 19-da Şuşa şəhərində strateji obyektlərin elektrik enerjisi ilə təminatı və istilik təchizatı ilə bağlı görülən işlərə yerində baxış keçirildiyi bildirilib və monitorinqin nəticələri barədə təqdimat nümayiş etdirilib. Məhəllə daxili və bina daxili istilik sistemləri üzrə görülmüş işlərlə bağlı məlumat verilib. Cəbrayıl rayonu ərazisindəki
Araz çayının su və energetika ehtiyatlarının Azərbaycan və İran tərəfindən birgə istifadəsinə imkan verəcək Xudafərin və Qız Qalası su elektrik stansiyalarının tikintisinin davam etdirilməsi üzrə görülən işlər və stansiyaların gələcək istismarına dair məsələlər nəzərdən keçirilib. Bugün Ermənistanla sərhəd olan Qazax rayonunun Balacəfərli kəndi ərazisində təmir işləri aparan zaman 1988-ci il təvəllüdlü Məmməd Mərdanov idarə etdiyi traktorla tank əleyhinə minaya düşərək həlak olub. Rayon prokurorluğundan bildiriblər ki, ekspertin iştirakı ilə hadisə yerinə və meydə baxış keçirilib, məhkəmə tip ekspertizası təyin edilib, digər prosesual hərəkətlər yerinə yetirilib. Faktla bağlı Qazax rayon prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanıb. Hazırda istintaq davam edir. Vətən müharibəsində yaralanmış qazilərimizin və şəhid ailəsi üzvlərinin məşğulluğuna dəstək məqsədi ilə təşkil olunan məşğulluq marafonunda iştirak edən işə götürənlərin sayı artaraq 512-yə çatıb. Onların 268-i dövlət, 244-ü özəl müəssisələrdir. Marafona işə götürənlər tərəfindən artıq 2518 vakansiya təqdim edilib. Vakansiyalar üzrə verilən göndərişlər əsasında artıq 736 nəfər işlə təmin olunub. Hazırda da bu kateqoriyalardan olanlara vakansiyalar üzrə göndərişlərin verilməsi davam edir. Texnofest, texnologiya, mülki və hərbi aviasiya, kosmik texnologiya festivalı gələn il Azərbaycanda keçiriləcək. Beynəlxalq tədbir may ayına planlaşdırılır. Bu barədə İstanbulda hazırda davam edən Texnofest 2021-də məlumat verilib. Daha ətraflı indi bizimlə İstanbuldan birbaşa bağlantıda olan əməkdaşımız Vəfa Ağabalayeva xəbər verəcək. Salam, Vəfa, işidirik səni. Hər vaxtınız xeyir, sizi Texnofest 2021-də salamlayıram. Düz Axınçının önündəyik və yanımda da müsahibim Selcuk Bayraqdardır. Və bugün imzalama oldu. Texnofest Azərbaycanda keçiriləcək. Onunla bağlı da müsahibəmiz olacaq. Xoş gördük Selcuk bəy, siz Azərbaycana gəlmişdiniz. Biz o zaman da sizlə həm söhbət olmuşduq və o zaman bizə açıqlama verdiniz ki, Texnofest Azərbaycanda keçiriləcək. Bax, bugün də imzalama olub və Texnofestin Azərbaycanda keçirilməsi ilə bağlı son məlumatları sizdən alaq. Təbii, Texnofest 4 ildir Türkiyədə düzənləniyor və 36 farklı yarışma kategorisine, teknoloji yarışmalarına rekor sayıda başvuru alıyoruz. Burada 81 il, 111 ülkeden katılımcılar var. Şu anda topluma açık bir şekilde düzenleniyor. Sadece yarışmalar değil, hava gösterileri, teknoloji standları, 72 paydaştan oluşan çok büyük bir aile Texnofest. 2019'da yine burada düzenlediğimizde 1 milyon 720 bindik bir katılım olmuştu. Bu yılda çok büyük bir ilgi var. 2021'de dediğim gibi 81 ilden 111 ülkeden yarışmalarımıza katılım var. Tabii dost ve kardeş ülkemiz Can Azerbaycan da Texnofest'i düzenlemek istedi. İnşallah 2021'de, 2022'de Azerbaycan'da da düzenleyeceğiz. Standimiz var bizim burada və ilk keçirilməsinə baxmayaraq standimizə maraq çoxdur. Siz də standimizdə oldunuz mu? O texnoloji yeniliklərlə tanış oldunuz mu? Henüz standa gelemedim. Geziyorum. Texnofest o kadar büyük ki dev bir alanda. Hemen bir anda her yeri gezemiyorsunuz. Sadece standlar açılmadan önce gezmiştim ama şimdi canlısına gidip inşallah göreceğim. Teşekkür ederim, çok sağ olun. Bizim çatıracağımız informasiya bunlardan ibarət idi. İlerideki vaxtlarda da yenilendikçe informasiya mən etraflı məlumat vereceğim. Buyurun, söz yeniden sizdədir. Çok sağ ol Vəfa, etraflı məlumat üçün. Davam edirik. Bugün Almanya'nın Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinə ianə etdiyi 300 min tibbi maska Dövlət Gömrük Komitəsinə təhvil verilib. Bu yardım Almanya hökumətinin Ümumdünya Səhiyyə Təşkilatı vasitəsilə koronavirus pandemiyasının təsirinə məruz qalmış ölkələr üçün ayırdığı 121 milyon maska tədarükünün tərkib hissəsidir. Ümumilikdə 926 min ədəd qoruyucu maska Azərbaycana göndərilib. Dövlət Gömrük Komitəsinin sədri Səfər Mehdiyev pandemiyanın ilk günlərindən ölkənin bütün gömrüyü sərhəd buraxılış məntəqələrinin gücləndirilmiş
iş rejiminə keçdiyini, hazırda da sanitar profilaktik tədbirlərin davam etdiyini diqqətə çatdırıb. Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycandakı nümayəndəsi Hande Harmancı və Almaniyanın ölkəmizdəki səfiri Wolfgang Manik göstərilən tibbi yardımın hazırki şəraitdə ictimai səhiyyə və sosial tədbirləri genişləndirməyə kömək edəcəyini bildiriblər. Dünyada yeni növ koronavirus diaqnozu qoyulan insanların sayı 230 milyon 400 mini ötüb. Yoluxanların 4 milyon 724 mindən çoxu pandemiyanın qurbanı olub. Rusiyanın 30-dan çox regionunda yoluxma halları artır. Dünya Səhiyyə Təşkilatı COVID-19-a yoluxma və tələfat halları ilə bağlı həftəliyi hesabatını açıqlayıb. Koronavirusun delta variantının qeydə alındığı ölkələrin sayı 185-ə çatıb. Rusiyanın 36 regionunda COVID-19-a yoluxmalar artır. Bu barədə istehlakçıların hüquqlarına və insan rifahı sahələrinə Nəzarət Federal Xidmətinin rəhbəri Anna Popova məlumat verib. Qurum rəhbəri son 8 həftədə ilk dəfə yeni yoluxmalarda intensiv artım müşahidə olunduğunu qeyd edib. Onun sözlərinə görə, yoluxma halları birbaşa subyektdə vaksinasiya kampaniyasının gedişatı ilə əlaqədardır. Anna Popova bildirib ki, hansı regionda çox sakin peyvənd olunubsa, orada yoluxmalar bir o qədər aşağıdır. Bu arada Dünya Səhiyyə Təşkilatı statistik göstəricilərlə bağlı həftəlik hesabatını açıqlayıb. Hesabata əsasən, ötən həftə dünyada 3 milyon 600 mindən çox insan koronavirusa yoluxub, 60 minə yaxın COVID xəstəsi vəfat edib. Bir həftə ərzində yeni yoluxma halları 9%, tələfat halları 7% azalıb. Cənub-Şərqi Asiyada yoluxmalar 16%, Amerikada 7%, Avropada 4% aşağı düşdüyü halda, Afrikada bu göstərici 4% artıb. Dünya Səhiyyə Təşkilatı koronavirusun delta variantını narahatlıq doğuran digər 3 variantla müqayisədə dominant ştam hesab edir. İlk dəfə Hindistanda aşkarlanmış bu ştam daha yoluxucu hesab olunur. Virusun bu variantına yoluxmalar indiyədək 185 ölkədə qeydə alınıb. Fərdə Abbasova, Xəbərlər. Pekində ənənəvi beynəlxalq film festivalı başlayıb. Pandemiyaya görə 2 dəfə təxirə salınan festival nəhayət baş tutub. Ətraflı Şərqi Asiya ölkələri üzrə xüsusi müxbirimiz Afaq Cəfərova xəbər verir. Film festivalı Çin Dövlət Kino Akademiyasının təşkilatçılığı və Çin Mərkəzi Televiziyasının dəstəyi ilə keçirilir. Ənənəvi mədəniyyət hadisəsi kino aləminin maraqla gözlədiyi, xüsusən də Asiyada getdikcə populyarlıq qazanan tədbirlərdən biridir. Yeni imkanlar, yeni üfüqlər devizi ilə keçirilən bu ilki festival pandemiya dövründə zəifləmiş kino sənayesinin dirçəldilməsinə yönəlib. Artıq 11-ci dəfədə təşkil olunan Pekin Beynəlxalq Kino Festivalına pandemiya səbəbindən xarici qonaqların bir çoxu qatıla bilməyib. Buna baxmayaraq, festivalın əsas mükafatı sayılan Tiantan uğrunda mübarizəyə təxminən 77 ölkədən 900-ə yaxın film təqdim olunub. Müsabiqənin münsiflər heyətinə Çin ilə yanaşı Rusiya və Danimarkadan olan kino mütəxəssisləri də daxildir. Müxtəlif nominasiyalar üzrə qaliblər festivalın davam edəcəyi günlərdə açıqlanacaq. Əvvəlki festivallardan fərqli olaraq, bu il Pekinlə bərabər qonşu Hebei vilayəti və Tianjin şəhərinin ümumilikdə 31 kinoteatrında 300-dən çox yerli və xarici film nümayiş olunacaq. Festival çərçivəsində bərpa olunmuş köhnə filmlər də nümayiş olunacaq. Bundan başqa, bəzi filmlərin dünya üzrə premyerası baş tutacaq. Bütün bu məqamlar Pekin Film Festivalının dünya kino aləmindəki rolunun çoxalmasına müsbət təsir edir. Sentyabrın 29-una dək davam edəcək festival günlərində çox sayda tədbirlər, o cümlədən film sərgisi, karnaval, konferans keçiriləcək. Son illər Çinin kino sənayesi sürətlə inkişaf edir. Ötən il Çin kinoteatrların ümumi kassa yığımı üzrə dünyada birinci olub və bütün planet üzrə bu gəlirlərin 25%-i Çinin payına düşüb. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Pekin.